Salam əziz izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Bugün hazırlanması çox asan olan, heç bir qatqısı olmadan evdə bişmiş qatılaşmış südün hazırlanma qaydasını sizinlə paylaşıram. Çox yaxşı da alınır, indi keçək hazırlanma qaydasına. Qazancıya 800 ml süd tökürəm. 200 ml stəkanla 4 stəkan eləyir. 1 stəkan yarım şəkər tozu. 1 çay qaşığı vanil, çay qaşığının 1/3 qədər soda əlavə edirəm. Sodanı südü çürüməyə qoymur, onun üçün əlavə edirik. Bunları çırpmat eliylə qarışdırıram. Alınan qarışımı qaza qoyuram. Qazın orta xodunda şəkər tozu tam əriyənə qədər qarışdırıram. Əlimi çəkmirəm. Artıq şəkər tozu demək olar ki, tamam əriyib. Süd qaynamağa başlayır. Süd qaynamağa başlayandan sonra qazın xodunu azaldıram. Qoyuram, yavaş-yavaş qaynayır. Tam qatlaşana kimi bişirmək lazımdır. Arada bir qarışdırıram. Südün üstündə köpüklər əmələ gələndə o köpükləri də yığmaq lazımdır. Artıq demək olar ki, bir 30 dəqiqədir ki, südüm qaynayır. Artıq qatılaşıb. Qarışdırıram qaşıqla. Əgər qazanın qıraqlarından aralanırsa, demək olar ki, onda hazırdır. Qazı söndürüb ocaqdan götürürəm. Qabın üzərinə sütkəci qoymuşam. Bişirdiyim qatlaşmış südün hamısını sütkəçdən keçirdirəm. İçində olan çöküntülər südün içinə keçməsin. Belə bir bişmiş qatlaşmış süd alındı. Hələ ki istidi. Tam soyuduqdan sonra qatlaşacaq. Artıq soyuduqdan sonra başqa bir qaba boşaldıram. Tam necə qatılaşıb, onu sizə göstərmək istəyirəm. Çox yaxşı bir şəkildə qatılaşıb, çox yaxşı alınıb. Hazırladığım qatılaşmış süddən şirniyyatlarda, piroqlarda, tort üçün kremlərin hazırlanmasında istifadə etmək olar. Çox yaxşıdır. İzlədiyiniz üçün sizə öz təşəkkürümü bildirirəm. Videomu bəyəndinizsə, bəyən düyməsini basmağı, dostlarınıza paylaşmağı və kanalımıza abunə olmağı unutmayın.